Ruhlar şəhəri adlandırılan Ağdamın indi hər köşə bucağından tikinti səsi gəlir. Fəhlələr şəhəri canlandırmaq üçün qollarını çirməliyiblər. Dekabrın sonunda Ağdamda bir nömrəli orta məktəbin tikintisi başa çatacaq. Lakin növbəti tədris ilində bu təhsil ocağının dəhlizlərinin 960 şagirdin səs küyünə şahid olacağı böyük sual altındadır. Səbəb sadədir. Məktəb binası hazır olsa da, şəhər və sakinləri hələ yoxdur. Qarabağ üzrə Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov bu ilin oktyabrında mətbuatı açıqlamasında bildirib ki, Ağdamın cəmi 18% ərazisi minalardan təmizlənib. Ərazilər minalardan təmizləndikcə orada tikinti işləri başlayır. Rayonda tikinti işlərinin aparılmasına şirkətlərin hansı yollar və üsullarla cəlb edildiyi isə açıqlanmır. Elə haqqında söhbət açdığımız Ağdam şəhər bir nömrəli orta məktəbinin tikintisini götürək. Tikinti işlərinin sifarişçisi Elm və Təhsil Nazirliyidir. Nazirlik Unico GSC ilə müqaviləni satın alma müsabiqəsi keçirmədən bağlayıb. 2,32 hektar sahədə söküntü, qazıntı, inşaat, tamamlama üçün şirkətə nə qədər vəsait ödənildiyi ilə bağlı sorğuya nə nazirlik, nə də Unico GSC rəsmiləri cavab verib. 3 mərtəbəli və 3 blokdan ibarət məktəbin layihəsinin hazırlanması isə heç də rahat ərsəyə gəlməyib. Elm və Təhsil Nazirliyi bu məqsədlə 3 dəfə tender keçirib. 2021-ci ilin iyun və oktyabr aylarında təşkil olunan 2 tender İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin məktubları əsasında ləğv edilib. Bu prosesdə maraqlı olan məqamlardan biri budur ki, sayca 2-ci və 3-cü tenderlərdə qalib elan olunan şirkətlərin Archico MMC və PBA GSC-nin təklifləri arasında cəmi 60 manat qiymət fərqi olub. Bu layihə sənədlərinin bir-birindən nə ilə fərqləndiyi indi yalnız layihəçilərə, bir də müsabiqə komissiyasının üzvlərinə məlumdur. Yekunda 197 min manat məbləğində müqavilə 2021-ci ilin dekabrında PBA GSC ilə imzalanıb. PBA GSC-nin direktoru Mircəfər Cəfərov həm də Unico GSC-nin direktorunun müavinidir. Unico GSC internet saytında PBA GSC-ni özünün törəmə müəssisəsi kimi təqdim edir. Yəni, məktəbin layihəsini hazırlayan və onu tikən şirkətlər əslində bir çətirin altındadır. Tikinti şirkətlərinin seçimi başlamayıb. Amma Qarabağ üzrə Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov tikinti işlərinin birinci mərhələsinin sona çatmasının dəqiq tarixini artıq elan edib. 2024-cü ilin aprel ayının 10-u. Azər Memar Layihə Dövlət Baş Layihə İnstitutunun tərtib etdiyi şəhər salma əsaslandırmasına görə, birinci mərhələdə Xıdırlı, Sarıcalı və Kəngərli kəndlərində toplam 1220 fərdi ev, eləcə də çoxsaylı sosial obyektlərin inşası nəzərdə tutulur. Ümumiyyətlə isə hədəf bu üç kənddə 10 mindən çox şəxsi birləşdirən 2564 ailəni məskunlaşdırmaqdır. Emin Hüseynov Ağdamda inşa edilən 6 yaşayış binasından ibarət kompleksdə binalardan birinin bu ilin sonunda yekunlaşacağını bəyan edib. Bu yaşayış kompleksi PMD Group MMC-yə məxsusdur. Bu şirkət Paşa Holding'in struktur bölməsinə daxildir. Paşa Holding isə Prezident İlham Əliyevin ailə üzvlərinə məxsusdur. Yaşayış kompleksi üçün Ağdam şəhərində 1,155 hektar torpaq sahəsi ayrılıb. İnşaat işlərini PMD Projects MMC icra edir. 209 mənzildən ibarət bu kompleksin tikintisini 2023-cü ilin sonunda başa çatdırmaq nəzərdə tutulur. Gələn il isə şirkət daha 4 yaşayış evinin tikintisinə başlamağı planlaşdırır. PMD Projects şirkəti bu yaşayış kompleksinin tikintisinə icazələrin verilməsi və torpaq sahəsinin ayrılması barədə, eləcə də mənzillərin satışını hansı qaydada təşkil etmə planları haqda sorğulara cavab verməyib. Prezident İlham Əliyevin ailə üzvlərinə məxsus olan bu qrup, Ağdam şəhərində yaşayış evləri kompleksindən başqa, həm də 2 mehmanxananın, 110 nömrəlik Park Forest Otel Ağdam və 130 yerlik City Otel Ağdamın tikintisinə başlayıb. Azərenerji ASC 2021-ci ildə Ağdam 1 və Ağdam 2 yarım stansiyalarının tikintisi, Xındırıstan və Ağdam yarım stansiyaları arasında 110 kilovoltluq 2 dövrəli elektrik verilişi xətlərinin çəkilişi üçün
3 tender təşkil edib. Dövlət qurumu qalib şirkətlərlə müqavilələr imzalayıb, bu haqda bildirişlər dərc edib. Amma dəyəri ən azı 3 milyon Amerika dolları olan bu müqavilələr üzrə Electro Industries GSC və AZ Construction GSC-yə nə qədər vəsait ödəyəcəyini gizli saxlayıb. Azərenerjinin müsabiqə komissiyasından Abzas Mediaya bildiriblər ki, bu metod üzrə satın almaların nəticəsinə görə bağlanan müqavilənin dəyərini elan etmək qanunvericilikdə nəzərdə tutulmayıb. Ötən araşdırmalarımızda Electro Industries GSC və AZ Construction GSC-nin Azərenerjinin rəhbəri Balababa Rzayevin ailə şirkətləri ilə bağlı olduğunu üzə çıxarmışdıq. Ağdam şəhərindəki Cümə məscidində təmir bərpa işlərini Heydər Əliyev fond aparır. Prosesə ixtisaslı Avstriya şirkəti də cəlb olunub. Elə bu təmir işlərinin aparılmasında da şəffaflıq yoxdur. Ağdamda Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksi üçün ilkin konsepsiya layihəsini İtaliyanın Art Cloud Network International şirkəti hazırlayıb. İtalyan şirkətinin necə seçildiyi isə məlum deyil. Kompleksin ilkin layihələndirmə işləri üçün tələb olunan maliyyə vəsaitinin grant qismində Qarabağ Dirçəliş Fondundan ayrılması nəzərdə tutulur. Bunun üçün nə qədər vəsait ayrılacaq? Fonddan bu suala cavab verəcəklərini vəd etsələr də, sonradan zənglərimiz cavabsız qaldı. İqtisadçı, Azərbaycan Demokratik və Rifah Partiyasının sədri Quba Dibadoğlu deyir ki, işğaldan azad edilmiş ərazilərdə görülən işlərə dair planlaşma və layihələndirmələr dar çərçivədə müəyyənləşdirilir. İctimai iştirakçılıq yoxdur. Əhalinin və icmanın yerli icra hakimiyyətlərinin rəyi nəzərə alınmır. Və bu səbəbdən də sistemsizlik var. Həmin ərazilərdə olan şirkətlərdə bizim əldə etdiyimiz məlumatlardan bəlli olur ki, əsasən hakim aliyyə və eyni zamanda onun ətrafında olan siyasi elitiya məhsus olan şirkətlərdir. Məsələn, deyək ki, Prezidentin köməkçisi Şamar Məsumovun qardaşının şirkətinə həm Ağdamda, həm Füzulidə, həm də Cəbrayildə yerli əhəmiyyətli tikinti materiallarının istismara, yəni çıxarılması ilə bağlı icazə verilib. Ora giriş bildiyiniz kimi icazə iləndir. Ərazi qapalıdır, ərazidə sadəcə olaraq turlar həyətə keçirilir Ağdama və Şuşaya və gedənlər də Ağdamdakı mövcud xarabalıqları görürlər. Ətrafda gedən işlər barəsində isə nə rəsmi, nə də ki, qeyri-rəsmi mənbələrdən məlumat almaq mümkün deyil. Ağdamda fəhlələr nəfəs dərmədən işləyirlər. Bu tikintilər üçün ayrılan pullar isə bir daş altda, bir daş üstdə gizli saxlanılır.